Referans klinik laboratoriya mərkəzində koronavirus testinin götürülməsi dayandırılıb. Klinikanın laboratoriya mərkəzindən bildirilib ki, hazırda koronavirusla bağlı test qəbul edilmir. Reaktivlərimiz bitib, nə zaman olacağı bilinmir. Testlərin aparılması sırf uçuş öncəsi olan pasientlər üçün nəzərdə tutulub. Xatırladaq ki, bir neçə gün öncə klinikada koronavirus testi vermiş vətəndaşa nəticə negativ göndərilsə də, təbibə cavab pozitiv təqdim edilmişdi. Daha sonra xəstəxana məlumat yayaraq, mərkəzin qeydiyyat şöbəsinin əməkdaşı tərəfindən texniki səhvə yol verildiyini və pasientə nəticənin mənfi kimi çap olunaraq təqdim olunduğu bildirilmişdi. Qeyd olunmuşdu ki, texniki səhvə görə pasientin son 2 həftə ərzində görüşdüyü insanlardan mütləq şəkildə COVID-19 testi götürüləcək.